Hər vaxtınız xeyir. Kanalımıza xoş gəldiniz. Bu gün kanalımızda asan üsulla, çox dadlı, ləzzətli leçonun hazırlama qaydası olacaq. Leçonu hazırlamaq üçün əvvəlcə ərzaqları təmiz-təmiz yuymuşam. Leço üçün 1 kq soğan, 2-3 diş sarımsaq, 2, 2 kq yarım pomidor, 1 kq 200 qram qırmızı və şirin bibər birlikdə götürmüşəm. 1 kq kök, bir dəstə şəfəri götürmüşəm. Kökün qabığını əvvəlcədən soymuşam. Bütün ərzaqları bir-bir doğrayıb hazırlayıram. Sarımsaqları bu qaydada xırda-xırda doğrayıram. Əgər sarımsaq sevmirsinizsə, leçon içərinə əlavə etməyə də bilərsiz. Pomidorların qabığının asanlıqla soyulması üçün bu qaydada üzərin x şəklində çərtib bir qabğa yığıram. Sonra üzərinə qaynar su əlavə edirəm. Pomidorlar bu suyun içərisində ən azı 5-6 dəqiqə qalmalıdır. 5-6 dəqiqə sonra qabığını soymaq daha asan olur. Qaynar suyun içərisində pomidorlar 5-6 dəqiqə qaldıqdan sonra qabığını soyub özək hissəsini çıxarıram. Pomidorların qabığını soyduqdan sonra orta özək hissəsini çıxarıb dilim şəklində doğrayıram. Qabığı soyulmuş kökləri ortadan 2 hissəyə bölüb uzunsov şəkildə doğrayıram. Bibərləri doğramazdan öncə orta özək hissəsini və dənəsini çıxarmışam. Leçoya əlavə etmək üçün mən para acı bibər götürdüm. Acı bibəri bu qaydada doğrayıram. Əgər acılıq xoşlayırsınızsa, acı bibərin miqdarını artıra bilərsiniz. Digər yerdə qalan bibərləri də bu qaydada uzunsov şəkildə doğrayıram. Qırmızı və yaşıl bibəri doğrayarkən ayrı-ayrı qablara yığmaq lazımdır. Çünki qırmızı bibər nisbətən yaşıl bibər biraz keç bişir. Bir dəstə cəfərinin də özək hissəsini çıxarıb xırda-xırda doğrayıram. Tərəvəzlərin hamısını ayrı-ayrı bucır doğrayıb qablara yığdıqdan sonra artıq leçəni hazırlamaq olar. Leçəyə əlavə etmək üçün bir çay qaşığı iri dənəli istiot, 3-4 yarpaq da dəfnə yarpağı götürmüşəm. Sonda soğanları da uzun soğan samanvari şəkildə doğrayıram. Doğradığım soğanı leçonu bişirəcəyim qazanə əlavə edirəm. Soğanın üzərinə stəkanın başından bir barmaq qədər toru yağ əlavə olunur. Mən toru yağ olaraq qarıqdalı yağı götürdüm. Və qazın orta temperaturunda 3-5 dəqiqə ərzində qarışdıraraq soğanı qovururam. Soğanı çox qovurmaq olmaz. Biraz rəngi dəyişsə bəs edər. Əgər leçonu soğanla hazırlamaq istəmişsinizsə, kanalımızda soğanсыз hazırlama qaydası da var və ya da soğanla hazırlayıb içərisində bilinməsini istəmirsinizsə bu üsulla da hazırlama qaydası kanalımızda var. Videonun alt hissəsində linkləri yerləşdirəcəm. Soğanı 3-5 dəqiqə qovurduqdan sonra içərisinə kök əlavə edirəm. Qazı aşağı orta temperaturunda 5 dəqiqə ərzində qarışdıraraq kökü qovururam. Kök ilə soğan 5 dəqiqə qovrulduqdan sonra qazana pomidor əlavə edirəm. Pomidoru əlavə edən kimi qarışdırmıram. 2-3 dəqiqə bu qaydada bişdikdən sonra pomidoru qarışdırıram ki, suyu tam çıxsın. Kök ilə pomidor ən azı birlikdə 10-15 dəqiqə qovrulmalıdır. Kök pomidorun içərisində biraz yumşaldıqda digər ərzaqları əlavə edirəm. Qazanın içərinə əvvəlcədən doğradığım sarmsaq əlavə edirəm. 2-3 yarpaq təfnə yarpağı, 1 çay qaşığı qara dənəbər istiot əlavə olunur. Leçon çərsəninə duz zövqə görə əlavə olunur. Məmləçoya 2 çay qaşığı duz əlavə etdim. Duzun miqdarı artırıb azatmaq olar. Fütün çərsəninə armud stəkanının başından 2-3 barmaq qəski şəkər əlavə olunur. Şəkərin miqdarında zövqə görə artırıb azalda bilərsiniz kütlən içərinə əvvəlcə yaşıl bibərləri əlavə edib 5 dəqiqə bişirirəm. Hərdən kütlənin içərisindəki ərzaqları əzmədən ehtiyatla qarışdırmaq lazımdır ki, bütün ərzaqlar eyni qaydada bişsin. Yaşıl bibərləri əlavə edəndən 5 dəqiqə sonra qırmızı bibəri də qazana əlavə edib leçonu qazın aşağı, orta temperaturunda bişirirəm. Leçop bişiyənə yaxın kənarda əvvəlcədən təmiz yuyulmuş bankaları qaynar suyun içərisində 3-5 dəqiqə ərzində qaynadıram. Çünki leçonu yığarkən pankallar da steril və qaynar olmalıdır. Leço özü də isti olmalıdır. Leço tam bişdikdə içərinə bir dəstə xırda doğradığım cəfərnini, 3 dolu xörək qaşığı üzüm sirkesini əlavə edirəm. Üzüm sirkesin alma sirkesi ilə də əvəz etmək olar. Bu ərzaqları da əlavə etdikdən sonra 2-3 dəqiqə bişirib leçonu ocaqdan götürmək lazımdır. Artıq gördüyünüz kimi leçə çox hazırdır. Bütün tərəvəzlər əzilməyib, çox gözəl bişibdir. Leçonu ocaqdan götürən kimi isti-isti bankaların çərisinə yığmaq lazımdır. Bankaları sudan götürəndə fikir vermək lazımdır ki, içərisində nəmiş suyu qalmasın. Banka da isti olmalıdır, leçodadır. Leçələri bankalara əlavə etdikdən sonra bankaların qapağını örtürəm. Qapaqları bağlamıram. Bankaları 10-15 dəqiqə qazanda yenidən qaynatacam. Qazanda bankaları qaynadarkən qazan içərisinə bu cür çay dəsmalı sərmək lazımdır ki, bankalar qaynayarkən çatlamasın. 10-15 dəqiqə qaynasalar bəs edər. Əgər bu cür qaynatmaq istəmirsinizsə, leçonu bankalara isti-isti yığdıqdan sonra qapağını bağlayın. Üzərinə bir adıyla örtün. Bir gün üzəri adyalla örtülü şəkildə saxlasanız, iyni ilə bu qaydada qaynamış şəkildə olacaq. Leçonları suyun içərisindən çıxardıqdan sonra bankaların qapağını möhkəm bağlayıram. Fikir vermək lazımdır ki, qapaqlar yaxşı bağlansın. Mütləq bankaların qapağı təzə olmalıdır. Qapaqları möhkəm bağladıqdan sonra bankaları bu qaydada tər çevirirəm. Yerdə qalan pankalara isə banka bağlayan maşınla bağlayıram. İçərisindəki leçot tam soyuyanca bankalar bu cür tərk çevrili vəziyyətdə qalmalıdır. Leçot tam soyuduqdan sonra əgər hava istidirsə soyucunun at gözündə saxlayın. Soyuq havalarda isə leçotu eyvanda və ya hətta sərin yerdə, rəflərdə də uzunmüddətli qışa saxlamaq olar. Gördüyünüz kimi asan üsulla çox gözəl görünüşlü, dadlı, ləzzətli bir neçə hazırladıq sizə də bu üsulu mütləq sınamağı tövsiyə edirəm. Videolarımızın davamlılığını istəyirsinizsə, kanalımıza abunə olmağı, videoları izləyərkən bəyənməyi unutmayın.